Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Rapper Gurt sosyal medya hesabından yeni paylaşım edib. O hayat yoldaşı ile yeni bir görüntüsünü paylaşarak bu şerhi yazıb. Mənim hörmətli hayat yoldaşım, ad günün mübarək, həmişə sağlam ve xoşbəxt olmağını arzu edirəm. Sağ ol ki varsan mənim hayatımda. Həmin görüntüləri sizlere təqdim edirik, buyurun izləyin.